Şahbazov için 2 kat Avrupa şampiyonu, Avrupa ikincisi, Avrupa üçüncüsü, 14 kat Respa şampiyonu, Əməkdar İdman Sası, 4-cü dan Qara Kəmər sahibi, Ümid klubunun rəhbəri, kiçik yetmələrdən ibarət milli yığma komandanın baş məşqçisi. Uşaqlıqdan o yanğı var idi ki, idmançı olum. Bir məqsədim var idi ki, nə olur olsun idmanı, o profesyonel idmanla məşğul olum, onun dadını bilim ki, profesyonel idman nədir. Düzdür, ben idmana başlayanda o məhəllədə idi, hamımız köhnə məhəllədə yaşayırdıq. Yəni dalaşa-dalaşa, yəni evdə icazə vermədi mənə idmana, amma istəyim, bir dənə arzum oldu ki, bir dənə idmana qoyasız mənə. Profesyonel idmanın ən böyük əziyyətlərindən biri çəkiş saxlamaq, çəkiş salmaq və zədələr, əməliyyatlar, yarış qabağı hiss olunmadı. Yarış qabağı bir müddət qalmış ən gözəl formada olur idmançı. Birdən elə olur ki, bilmədən zədəyə uğrayırsan. Zədə olur, zədə ucubatından sən bütün yarışın gedir, yarışın uğursuzluğu olur. Ya hazırlaşıram. Mən eşidirəm ki, kimlərsə deyir ki, ən böyük, ən çətin iş bizimdir. Amma idmançı kimi çətin bir sənət yoxdur. Düzdür, hər bir iş çətin. Yarış qabağı hazırlaşırsan, zədə, hakim haqsızlığı, çəki saxlamaq, heç bir, yəni idmançı bütün ömrü boyu dün o gecə gündüz məşqlər idi. Ona görə də məcbur idim ki, çəki saxlayasan, yeməyəsən, ya yəni bunu kimə desək ki, idmançı biz günə 3 kilo çəki salırdıq, bu real deyil. Heç kim inanmır. 5 dəfə əməliyyat keçirmişəm. Dizimdən, sol dizimdən, mens. Mən sol əlimdə indiyəcən skafoid sümüdə şurup var. Yəni o yarışın içində olan hallardır. Və o zədələri ala-ala, sən yarışın içində döyüşə-döyüşə, 3-cü döyüş, 4-cü döyüş. Çünki taekwondo, olimpiya idmanı həddindən artıq çox çətindir. Bir gün içində dünya çempionu olmaq üçün 7 döyüş keçməlisən, 8 döyüş keçməlisən. Avropa çempionu olmaq üçün 5 döyüş udmalısan ki, bir gün içində. Yəni, sən qalib gələsən. Və mən bir yana özümə çox fəxr hiss edirəm ki, mən bu idmanla məşğul olmuşam və mən taekwondo idman dövrünün Avropa çempionuyam. Yəni, 19 yaşında mən bu naliyyəti əldə eləmişəm. Bu uğursuzluqlar, bu acılar, bu uduzmaqlar, məğlubiyyətlər, hakim haqsızlığı. Niyə uda bilmirəm, bu şeyləri deyə, amma ona baxmayaraq, əgər sən qızıl medal əldə edə bilirsənsə, hər şey unudulur. Qızıl medal qazanır. Şəxsən mənim, mən Azərbaycanda 14 dəfə respublika çempionu olmuşam. Yəni, demək olar ki, bir dəfə mən gümüş medal əldə eləmişəm. Qalan bütün respublika çempionatlarında hamısına qızıl medal götürmüşəm. Və olimpiya idman dövründə 14 il özü formada saxlamaq çox çətindir. Amma mən yenə deyirəm, mən bütün ömrümü İdmana həsr eləmişəm. Köhnə taekwondo biraz fiziki istəyirdi, taktika istəyirdi, cəhdlik istəyirdi, dinamika istəyirdi ki, onu verir. Amma bugünkü taekwondo ki, elektronlaşdı, jilet elektron, kaska elektron, çox fərqləndi, çox. Yəni, ola bilər ki, sən burada o qədər zərbə işləyəsən, heç biri xal çıxmasın. Amma adicə yüngül toxunuş xal çıxardır. Onun üçün də bu taekwondo, bu taekwondo öz gözəlliyi var, amma bu taekwondo, köhnə taekwondo, yəni bunu hamı bilir ki, fərqləndirəndə çox fərqli. 2001-ci ildə də şəxsən bizim də vitse-prezidenti bir gün Niyamətin Paşa dünya çempionu olmuşdu. Hansı ki, o vaxtı heç NDB ölkələrində dünya çempionu yox idi. Hansı ki, Azərbaycanda biz onu o nailiyyəti verdik, o nəticəni verdik, dünya çempionu. Ondan sonra Niyamətin Paşa özü Avropa çempionu olmuşdu. Ondan sonra 2006-cı mən Avropa çempionu oldum. Yəni o 19 yaşında. Bu o deməkdir ki, taekwondonun yəni bitmirdi nəticə. Gənclər, gələcəyi var idi. Məktəb var idi taekwondo. Azərbaycanda məktəb var idi ki, bəli, o nəticələr dalba-dal gəlirdi. Yığma komanda uşaqlar cəlb olunurdu. Güclü təlimlər keçirirdi. Şəxsən bugünkü gündə o taekwondonun səmimi desək ki, ardı gəlmir hələ ki. O ardıcılıq gəlmir. O nəticə mümkün mənim şəxsən fikrimcə o deyil.
bu məşqçiyə də bilməlidir, tələbə də bilməlidir, valideyn də bilməlidir ki, sən yığma komanda düşmənəcən, düşənəcən, özün çalışmalısan. Valideyn də özü kömək eləməlidir, uşaq özü çalışmalıdır, yarışlara gedilməlidir. Qabaqlar Rus məktəbində məşq zamanı su içmək olmazdı. Qəti su içmək olmazdı. Bugünkü amma məsəl üçün Asiya ölkələrində biz gördük ki, yəni bugünkü elmlə araşdırılır, hamı deyir ki, bütün məşqçilər, bütün bu professional deyir ki, su içilməlidir. Məşqdə maksimum dərəcə su içilməlidir. Onun amma baxırsan ki, o məktəb tək bu deyil. Çox şeylər var ki, orada hansı ki məktəb o vaxtda deyilirdi ki, bu olmaz. Uşağa, yəni hansı yaş şübhətində bunu vermək olmaz. Bugünkü baxırsan ki, məsəl üçün, o müasir hansı ki, onlarda böyük nəticələr var, hansı böyük məktəblər var o ölkələrdə, onlar bunu eləyirlər. Baxırsan ki, araşdıranda uşağa fiziki vermirlər, biz Rus məktəbində. Amma başqa ölkələrdə, başqa məktəblərdə bunu verirlər. Amma müqayisədə isə onların inkişafı var, onların nəticəsi var, amma bizdə o yoxdur. Və bugünkü klubların məşqçilərini sayanda, yəni çox az sayda güclü məşqçi var ki, çox az sayda özlərində işləyən məşqçi var ki, istəyir ki, uşaq inkişaf eləsin, nəticə olsun. Yəni, mən bugünləri kiçik yeniyetmələrin baş məşqçiyəm, 10-11 yaşları. Yəni, bugünkü gün hələ ki, tam rəsmi qəbul olunmayıb ki, 10-11 yaşları Nazirliyi tərəfindən, Federasiya tərəfindən yarışlara göndərilsin. Çünki tam rəsmi deyil hələ ki. Cənab Prezident necə dedi ki, gənclərə nəzər etdirmək lazımdır. Həmçində orada 10-11 yaşlılar 2-3 ildən sonra yeniyetmə gənc olacaqlar. Onları bu növrəni gücləndirmək lazımdır ki, axın gəlsin, gələcək gəlsin. Hansısa qıraq legionerə, qıraq idmançıya bizə kömək lazım, yəni ehtiyacımız olmasın. Bir şeylə nəzər almalı, Azərbaycan ölkəsi 10 milyonlu əhalidir. Çox az əhalidir. Buradan idmançı çıxartmaq üçün, idmançı yetişdirmək üçün çox əziyyət çəkmək lazımdır. Yəni, çox döyüşlər görmək lazımdır, çox təcrübələr keçirməlidir. Bunu da hamı çatdırmır. Uşaq məşq edir, eləyir, gəlir, hansısa bir həddə təhsilə yönəlir. Gəlir, imkanı çatmır, ya idmanla uyğunlaşmır, ziyanlanır. Amma mən həmişə demişəm ki, bütün müsahibələr demişəm ki, mən valideynlərə dəfələr demişəm ki, uşağı ən böyük kömək eləmək istəyirsinizsə, idmandan uzaqlaşdırma. Fərqi yoxdur hansı idman növü. İdmandan uzaqlaşdırma. Sona qədər. Bir zaman gələcək, nə vaxtsa, çox, yəni onun köməkliyini görəcəksiniz. Mən 98-ci idmana başlayandan sonra, 5 il sonra mən artıq gənclərdə Avropa çempionu olmuşdum. Təcrübə olmasa mümkün deyil. 10 yarış, mən bütün yarışlara getdim. Yəni, böyük hesabla da uduzmurdum. Yəni, ya hakim haqsızlığı, ya hansısa bir mexaniki səhv, ya nə bilim, elə bir səhvlər idi ki, yəni, o qaçılmaz bir səhvlər idi. Məndən də, yəni, böyüklərə çıxmışdım, təcrübə də o deyildi. Amma uduzurdum. Axırıncı 10-cu yarış uduzdum. 11-ci yarış Avropa çempionatı. Birincisi mən 10 yarış qeyb uduzmuşdum. Axırıncı yarışda mənə dedilər ki, artıq sənin axırıncı şansındır. Sən daha yarışlarda iştirak eləməyəcəksən də, böyüklərdə. Doğrudan bizim o vaxtı yığma komandamız çox mehriban idi. Çox gözəl idi. Elə hamısı da Azərbaycanlı idi. Məşqçilər də, idmançılar da. Çox gözəl də. Məşqlər gedirdi, amma ondan qabaq çox yüklənmə var idi. Bir ay 40 günlük mən uzaqlaşdım məşqlərdən ki, ürəyimə çox yüklənmələr var idi. Birinci döyüş qalib gəldim, İzrail ölkəsi idi, güclü uşaq idi. Ona qalib gəldim, ikinci qalib gəldim, deməli, ikinci qalib gəldim, Ukrayna, üçüncü Belarusiya. Belarusiya utdum və artıq yarın finala çıxdım. Yarın finalda o çəkinin ən güclüsü var idi, türkəli, Kvanç Dınç Salman, çox güclü uşaq idi.
Yani o artık dünya ikincisi olmuştu. İki defa Avrupa şampiyonu olmuştu. Yani onu udmak hiç mümkün değildi. Yani hiç böyle ağla gelmez idi. Ben orada bildim ki dövüşün ortasındaki dahilinde söhbət edin. Deyirdim ki təslim olma. Yarın finalda da onu Türk'ü udandan sonra sanki məndə o özümə inam iki qat artdı ki mən Avropa çempionu olaram. Finaldakı rəqim də Danimarkalı idi. O da çox güclü idi. Onu da udandan sonra Avropa çempionu oldum. Yəni heç ağla gəlməz idi. Yəni bir yana federasiyada da bu bir şok idi ki 19 yaşında 4 final olmuşdu Respublika Azərbaycan idmançısından. Bir dənə mən tək çempion ola bilmişdim. Sonra təzədən dünya çempionu hazırlaşdım. Yenə də zədələr, 5 əməliyyat keçirdim və ona görə biraz idmanla uzaqlaşdım. Sonra 2008-ci ildə təzədən böylərdə Avropa ikincisi oldum. Onda yenə də özümü bərpa edirdim ki, özümə gəldim ki, heç olmasa o bir olimpiyadada özümü doğruldum. Yenə də zədələr, yenə də problemlər. Ona görə də bir balaca o idman uğursudur. Onunla bağlaya bilərim ki, zədələr çox oldu.